Üç rəngli bayrağın kölgəsində mən Qaraca torpağı vətən görmüşəm. Zəfər güllərini dövrü qədimdən bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir. Bayraq kimliyim. Bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca. Mənim bayrağıma sancılan hilal, aləmə nur saçdı tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucalasan, savaş günündə əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm. Bayraq mənliyimdir. Bayraq kimliyim. Bayraq öz yurduma. Öz hakimliyim.